Bu il Aran rayonlarının əksər kəndlərində suyun verilməməsi səbəbindən kəndlilərin bütün təsərrüfatı məhv olur. Hazırda əkin sahələrinin su varılması zamanı da ancaq Sabirabadda yenə də su qıtlığı yaşanır. Ətraflı sıradakı sürətdən izləyək. Sabirabad rayonunun Hacıbəbir, Çölbeşdəli və bir neçə kənd sakinlərinin əsas məşğuliyyəti əkinçilik olsa da, onlar əkin sahələrini suvara bilmirlər. Belə olan halda əkinçilərin min bir əziyyətlə əkib becərdikləri pambıq sahələri susuzluqdan yanaraq tələf olur. Dünənlər girmişəm bura motor sahəsində su suvarıram. Sudan tüyüq leşi çıxır. Nə bilim qoyun leşi çıxır. Əsas da bu suyun çəkilənməyində Nizami kənd sulucundan bəridir. O tərəfə yoxdur. O tərəf Salamatçıq. Dürənləri, Şəhriyə kəndində olmuşam, gül kimi su var. Dədə-babada kanalda nə tər su olub, indi də elədir bu dəqiqənizi. Gedəyəm, baxaq. Sözü gedən kəndlərin su mənbəyi ərazidən keçən Sabir kanaldır. Son günlər kanalda suyun səviyyəsi aşağı düşdüyündən həm əkin sahələrinin su varılmasında, həm də həyətyanı sahələrdə sudan istifadə etməkdə problem yaşanır. Bu da sakinlərin narazılığına səbəb olur. Dünən axşam biraz su gəlib, gedib çəkə də bilərsiniz. Göm göç, qurbağa dili. Ərazidə çəkiliş apardığımız zaman Sabirabad Suvarma Sistemləri İdarəsinin rəsmiləri də dəvət olundu. Mövcud problemlə bağlı qurum rəsmiləri əraziyə suyun qrafik üzrə veriləcəyini söylədilər. Biz sabahına, yox bir sürü gün bu əhalidə bilir ki, qrafik yazıb yapışdırmışıq ora. Biz bir əraziyə su verəcəyik. Güman edirik ki, verilən vəd yerinə getiriləcək və kənd sakinlərinin su problemi tez bir zamanda öz həllini tapacaq. Yaqub Mehdioğlu, Vüqar Qalibovoğlu, Səbinə Siyablı, Space Xəbər, Sabirabad.